Hörmətli izləyicilərimiz, marşruta, dayanacağa, məktəbə, asfalta hardasa 30-40 metrlik məsafədə yaşayışlı illərin evi. Plus küçəsi də oturuşmuş məhəllədir. Bugünkü gün burada torpağın bir sotu 20-30 min manata təklif olunur. Sizə 45 min manata yaşayışlı kombisi, mətbəx mebeli, hamamın aksesuarları falan hamısı qaydasında, qazı, suyu, işığı qaydasında, interneti qaydasında. Bugünkü gün 1 manat belə xərc tələb eləməyən 2 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Bura Masazır qəsəbəsidir. Evin giriş qapısı sağda yerləşir qonaq otağı. Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi 6 nömrəli məktəbə hardasa 100 metr məsafədə, 569 nömrəli metroya işləyən marşrut dayanacağından 50 metr məsafədə 2 otaq yaşayışlı həyət evimiz satılır. Deməli mətbəx mebeli, hamamın aksesuarları, qazı, suyu, işığı daimidir. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemi. Ev kürsülüdür, hörmətli izləyicilər. İllərin evidir. Bugünkü gün al, ver 200-300 manata kirayə. 200 yox, 200 manata da elə bir söhbət yox. 300 manata, 250-300 manata rahat şəkildə kirayə verə biləcəyiniz bir evdir. Pitminutkası ayrı, kombisi ayrı. Məhəlləsi sakit, tam yaşayışlı bir məhəllədir. 45 min manata evin də, torpağın da kupsası var. Baxın, bugünkü gün alın, birbaşa düşün qeydiyyata. Dəyərli izləyicilər, bu evlə bağlı əlaqə saxlamaq istəsəz 077 595 30 57 nömrəsini əlaqə saxlayın. Radiatorlarına qədər qaydasında, arxa pəncərələrdə raşotkalarına qədər qaydasında. Karoçi, qısası 1 manat belə xərc tələb eləmir. Zəng eləyin, bu ev qalan ev deyil. Sağ olun.